Urfa'da 11 yaşlı kız intihar edip. Danaçı kent sakini 5. sinif şagirdi Gülnar Haqqayevanın meyti yaşadığı evden yakınları tarafından aşkar edilib. Bəs 5. sinif şagirdi hansı səbəbdən intihar edib? Ya atası ya anası eləyə müəminim. İndi icazı yoxdur ona. Bir söz söhbət olmayıb. İndiyə kimi uşaqdan. Ha bu da uşağım da en balacası. Söz olmayıb indiyə kimi. Necə olur? Bax, harada tapırlar uşağı? Uşağım mənə akşam vaxtına gəlmişəm iş yerindən. Belə işləyirəm. Yollaşım tapıb, əziyyətdə belə işləyir orada. Akşam və qaranlığa kimi işləyib. O arada gidib. Oynayırmış, hə? Hı. Çox maraqlıdır. Ailə üzvləri 11 yaşlı Günların intihar edə biləcəyinə inanmırlar. Yaxınlarının sözlərinə görə Günlar evin birinci mərtəbəsində iplə oynayan zaman bədbəxt hadisənin qurbanı olub. Uşaq özü ki, sonradan tapıbdır, intihar eləsə ya anası ya bir bacı qardaş bir şey edəcək ki, uşaq buradadır. Sonradan tapıbdır, bir saatdan ilə öləndən sonra. Bütün həyatı axtarandan sonra tapıbdır. Uşaq həmişə burada mı oynuyordu? Burada hər yerdə öz həddidir da. Hadisə oynayacaq. İndi oynayıbdır, bütün həyat yanı seyirib, gəzib, baxıbdır. Axı daha bu da duvarda böyük kız tapıbdır, bu da özünü asan kimi yerdə intihar eləməyibdir. O da ipdən bağlanıb, bu da tapıbdır. Meyit Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Zaqatala rayon şöbəsində müayinə olunduqdan sonra ailəsinə təhvil verilib. Allah rəhmət eləsin bu uşaq idi, bu... Özü iplə oynayan momentdə podvala girib, anasının da xəbəri olmayıbdı, ipə ilişib.